Fox News televiziya kanalına müsahibəsində Prezident İlham Əliyev belə bir məqamı önə çəkib ki, Prezident Trump'ın münaqişənin həlli ilə bağlı gördüyü işlər beynəlxalq münasibətlərə tam uyğundur. Ölkə başçısının fikrincə sözü gedən məsələdə Birləşmiş Ştatların mövqeyi balanslıdır. Stat, biz bununla bağlı onun mövqeyini, şəxsi fikirlərini tam dəstəkləyirik. Biz görürük ki, Amerikanın mövqeyi balanslaşdırılmışdır və bu belə də olmalıdır. Çünki Amerika vasitəçidir. Prezident Trump'ın Türkiyə ilə bağlı tənqidi fikirlərinə gəlincə, yeri gəlmişkən mən bunu mətbuatda görməmişəm. Lakin onun fikirləri konstruktiv olub. Amerika tərəf tutmur, eləcə də digər həmsədrlər tərəf tutmamalıdırlar. Biz çox böyük erməni icmasının təkcə Amerikada deyil, həmçinin Fransa və Rusiyada daxili siyasətə təsiri olduğunu, çoxlu lobbiçilik fəaliyyəti ilə məşğul olduğunu, indi Azərbaycan əleyhinə var gücü ilə fəaliyyət göstərdiyini onların göstərə biləcəyi təzyiqin səviyyəsini başa düşürük. Lakin eyni zamanda Prezident Trump'ın açıq siyasəti burada Azərbaycanda təkcə mənim tərəfimdən deyil, xalqımız tərəfindən də dəstəklənir. Statın sonu. Göründüyü kimi Prezident İlham Əliyev Amerika Prezidenti Donald Trump'ın sərgilədiyi mövqeyi ümumən müsbət dəyərləndirir. Bütün bu deyilənlərin fonunda maraqlıdır. Qarabağ münaqişəsinə yanaşmalarda Trump'ın mövqeyi hansı həqiqətlərə söykənir? Söylənən fikirlərə aydınlıq gətirən politoloq Məhəmməd Əsədullahzadə bununla bağlı bir sıra aspektlərə toxundu. Artıq bir aydır ki, Qarabağ cəbhəsində hərbi əməliyyatlar gedir. Ötən bu müddət ərzində Amerika prezidenti Donald Trump'ın sərgilədiyi neytral mövqe Azərbaycan tərəfindən müsbət qarşılanır. Amerika da həmsədr ölkələrdən biridir. Ancaq Fransa ilə müqayisədə Amerika tərəfsiz və obyektiv mövqe sərgiləyir. Yəni, bənzər yanaşmanı biz Fransa prezidenti Macronun timsalında görmürük. Birləşmiş Ştatlar Azərbaycanın ərazi bütövlüyü məsələsinə xüsusi önəm verir. Bu da onu göstərir ki, sözü gedən məsələdə Amerika ilə Azərbaycanın arasında ciddi fikir ayrılığı olmayıb. Atəşkəslə bağlı Trump'ın çağırışına gəldikdə isə bu sadəcə olaraq seçki ilə bağlı bir manevrdir. Trump bununla müəyyən qədər erməni əsilli seçiciləri öz tərəfinə çəkmək istəyir. Düşünürəm ki, bu aspektdə davam edən proseslərin fonunda Vaşinqton Azərbaycana hər hansı bir təzyiq etməyəcək. Azərbaycanın apardığı hərbi əməliyyatlar həm də Amerikanın geosiyasi maraqlarına uyğundur. Məhz bu kontekstdə baxanda hesab edirəm ki, Vaşinqtonun bu siyasəti həm regional, həm də geopolitik müstəvidə müsbət əhəmiyyət kəsb edir.